Və necə alimlər buyurur ki, ixlaslı olan Allahı ən çox tanıyan insandır. Yəni, ixlas nə əkir sənin qəlbində? Fəhm ənillah. İnsan Allahı daha çox tanıyır. Allahı ən çox tanıyan insanlar bu dünyada Allahla ixlaslı olanlardır. Allahla ixlaslı olanlar. Kim ki ixlaslıdır, deməli Allahı tanıyır. Kim ki ixlaslı deyil, deməli onun Allah barəsində olan elmi zəifdir. İxlasla.com saytı tərəfindən təqdim olundu.